Salam, hörmətli Sağlıq Olsun verilişinin tamaşaçıları. Xoş gördük sizləri. Həmişə olduğu kimi verilişimiz yenə efirdədir, öz vaxtında və sizin qonağınızdır. Bu gün də həmişə olduğu kimi çox maraqlı bir mövzu ilə qonağınızıq. Verilişimiz nevroloji xəstəliklərdir. Beyin qan dövranı xəstəlikləridir. Ümumiyyətlə, nevroloji əlamətlər, nevroloji xəstəliklərin xüsusiyyətləri, əlbəttə ki, bunu bir veriliş ərzində tam geniş formatda danışmaq çətin olduqca çətindir və düşünürük ki, müəyyən bir nüanslara, müəyyən bir mövzulara indiki zamanda toxunmaq olar. Odur ki, qonağımız var, diqqətiniz bizdə olsun, qonağımız, həkim nevroloqumuz, elektroensefalografiya mütəxəssisimiz doktor Sevinç xanım Salmanovadır. Doktor, xoş gəlmişsiniz. Sizi bu verilişimizdə görmək bizə həqiqətən də çox xoşdur. Ümumiyyətlə, nevroloji xəstəliklər dedikdə, əlbəttə ki, çox geniş bir mövzudur. Amma bir başlayaq nevroloji xəstəliklərin yaranma səbəbindən əvvəl, beyin-qan dövranından, yəni başdan başlayaq, beyin-qan dövranının xəstəlikləri, beyin-qan dövranı, yəni pozunluğu ilə baş verən xəstəliklər və ən çox rast gəldiyimiz, yəni ki, bu insultlar, paralislər və s. və ilaxı, bu proses qısa olaraq necə baş verir və burada əsas mexanizm nədən ibarətdir? Buyurun, işləyək sizə. Beyin bilirik ki, bizim ən vacib orqanımızdır. Bütün orqanizmin həm daxili orqanlarını, həm də ki, xariclə onun əlaqəsini təmin edir və beynin qidalanmasına orqanizmin resursları daha çox sərf olunur və həmçinin də beyin toxumasının rezerv saxlama qabiliyyəti yoxdur. Yəni ki, ehtiyat olaraq o özündə heç bir maddələr saxlamır deyə onun qan növranın pozulması çox qısa müddətdə ciddi bir dəyişikliklərə gətirib çıxardır. Və beyin qan dövranı pozulmaları beyni qidalandıran damarların daralması və yaxud da ki, tutulması nəticəsində baş verir. Beyin qan dövranı pozulmaları kəskin ola bilər, xroniki ola bilər. Kəskin beyin qan dövranı pozulmalarına davamlı olanlara insultlar aiddir. Bunlar hemoragik, işemik insultlardır. Və yaxud da ki, keçici, onlara həm də deyilər, transitor işemik həmlələr aiddir. Və subaraxnoidal qansızmalar aiddir. Bunların içində ən çox rast gəlinəni və ən çox aktual olanı əlbəttə ki, işemik insultlardır. İşemik insultlar da çox bəlli əlamətləri olur. Yəni ki, həkimə qədər də bir çox, yəni pasiyentlərin, bir çox insanların bunları bilməsi lazım olan bir əlamətlər olur. Necə baş verir burada? İlk olaraq əlamət nədən ibarətdir? Əgər söhbət işemik insultdan gedirsə, daha çox səhər vaxtlarında, hətta xəstə yuxudan ayılarkən o özündə hərəkət məhdudluğu görür. Danışmaq istəyəndə görür ki, danışa bilmir, yardıma kimsə çağırmaq istəyir, çağıra bilmir, yerindən qalxa bilmir, bədənin bir tərəfi hərəkət eləyə bilmir. Belə halda yəqin ki, qorxu da yaranır. Bəli, əlbəttə ki, qorxu, həyəcan yaranır və bu zaman yaxınları daha sonra qeyd edirlər ki, onu danışdıranda danışa bilmir, sözləri ifadə edə bilmir və həmçinin adını soruşanda xəstələrdən onlar öz adlarını yaddaş pozulması belə xəstələrdə baş verir və bu əlamətlər də sürətlə inkişaf edir və hətta huşun pozulmasına da gətirib çıxarda bilir. Belə pasiyentlərin son vaxtları artmasına səbəb nə olub? Yəni, bildiyim qədər həddən artıq çoxalıbdır bu işemik insultların. Səbəb nədir? Nə ola bilər sizcə?
Belə ümumiyyətlə götürəndə işemik insultlar, insultların yaranmasının səbəbləri iki ayrı-ayrı hissəyə ayrılır. Birincisi idarə olunan səbəblərdir və idarə olunmayan səbəblərdir. İdarə olunmayan səbəblər məsəl üçün yaş deyə bilərik, irq deyə bilərik və yaxud da ki cins deyə bilərik, kişilər daha çox. Yəni irsi ola bilər, meyilli ola. Genetik ola bilər. Anatomik problemlər. Bunlar idarə olunmayan, yəni ki biz yaşımızı idarə edə bilmərik və yaxud da ki cinsimizi dəyişə bilmərik. Ancaq bir də var idarə olunan səbəblər. Bunlardan ən birinci yeri tutur təzyiq xəstəliyi, arterial hipertoniya deyirlər. İkinci yerdə piylənmə, alkoqol qəbulu, narkotik qəbulu, həmçinin şəkərli diabet xəstəlikləri əsas səbəblərdən sayılır. Bəs əsəb necə? İnsan həyat şəraiti buna təsir edə bilərmi? Əlbəttə ki, həyat şəraiti düzgün olmaması, az hərəkətliliyi, stres, yuxunun tam olmaması, pis vərdişlər, zərərli vərdişlər də səbəb ola bilər. Doktor, belə halda bir ilkin olaraq xəstəyə bir aura kimi bir şey gəlirmi? Hissedirmi ki, o nəsidə onda problemlər başlayır? Kəskin beyin qan dövranı pozulmaları heç bir əlamətsiz baş verə bilər. Yəni ki, xəstə bayaq qeyd elədiyim kimi durduğu yerdə qəfildən hərəkət məhdudluğu üzündə yarana bilər. Qəfil sürətdə yaranır kəskin. Yəni o əvvəlcədən öz bəlirtisini demir. Çağırılmamış qonaq kimi gəlir. Başa düşdüm. Bir də bir şey deyim. Bu ümumiyyətlə lokalizasiyasından asılılığı varmı? Yəni ən çox rast gəldiyiniz lokalizasiya hansı nahiyələrdə olur? Deməli, beyində əgər burada formaları var, yəni ki, var ürəkdən çıxan hər hansısa bir trombun gedib tutması, bu zaman daha çox iri damarlar zədələnir və yaxud da ki, boyunda yerləşən və yaxud başqa orqanlarda yerləşən hər hansısa bir damarların içərisində olan biz ona aterosklerotik tromblar deyirik, aterotrombotik ona deyirik, insult. Onların gedib haransa bir beynin nahiyəsini tutması ola bilər və daha çox kəskin sürətdə olanlar ürəkdən çıxan haransa bir trombun gedib beyni tutmasıdır. Bu zaman iri damar zədələnir, iri, beyni qidalandıran iri damarlardan hansısa zədələnir. Keçiricilik pozulur. Keçiricilik pozulur əlbəttə ki və daha sonra o əlamətlər həm qalıcı olur xəstələrdə, həm də ki, ilkin yardım göstərilməsə, vaxtında müdaxilə olmasa xəstəyə, tibbi müdaxilə olmasa, xəstədə həyatını itirmək təhlükəsi var. Təhlükəsi də var. Yəni, artıq vacib orqanların da zədələnməsi, mərkəzlərinin zədələnməsi baş verə bilər. Ümumiyyətlə, bu qan qatlığı olan insanlar, tromblaşmağa meyilli insanlar, məsələ, görmüş yaxır vaxtlar, ayaqlarında tromb olan insanlar, nəyə diqqət eləmədilər və hansı hallarda belə trombun qopub beyin qan dövranı pozması ehtimalı vardır? Aha, belə deyək, yəni ki, burada bütün orqanizmin, biz damarda olan problemi götürəndə bütün orqanizmin xəstəliyi, yəni o ayaqda olan tromblar demək ki, bədənin başqa orqanlarında da ola bilər və əlbəttə ki, qəfildən o trombun qopması daha çox düzü ürək nahiyyəsində gedib düşməyə ehtimalı var, bəli, infarkt yaradır. Yəni ki, ağciyər arteriyalarının tromboembolyası beyin damarlarına düşməyə bir o qədər də yüksək ehtimal deyil. Sözün düzü. Beyin qan dövranı pozulmalarında əsas söhbət gedir ümumi qanın, siz dediyiniz kimi, laxtalanma sistemi pozulması, ürək damar sistemində problemlərin yaranmasına gətirib çıxardır və nəticədə də bir vaxt olur ki, o tromblardan biri gedib düşüb beyni beynin hansısa bir vacib damarlarından birini tuta bilər. İlkin olaraq pasiyent hansı ilkin yardım almalıdır ki, belə problemlər dərinləşməsin? Mən sizə indi əsas bəlirtilərindən danışdım, yəni ki, beyin qan dövranı pozulması ardısa bir 70-80% hallarda, yəni özünü bu cür göstərir, yəni xəstə qəfildən yaranır. Amma mən də öz praktikamdan bir epizod deyə bilərəm ki, hətta mənim bir pasientim olmuşdu, gəlmişdi yanıma, oğlu gətirmişdi, yaşlı bir insan idi. Başını tutmuşdu xəstə, yəni ki, heç bir suala güclə rəng cavab verirdi. Oğlu da deyirdi ki, bunun başı ağrıyır sadəcə olaraq və tez-tez qızdırır. Xahiş edirəm, tez müddətdə, qısa müddətdə, yəni heç bir müayinələr olmasın, bir nəsə yazın, ağrı kəsici yazın. Bəli.
Mən baxdım o xəstəyə, nəsə onun nevroloji statusu xoşuma gəlmədi. Kognitiv funksiya deyirik, yəni ki, ona verilən suallardan gördüm ki, adi bu qrip xəstəsi və yaxud da ki, adi baş ağrı xəstəsində zihni pozulma yaranmır. Yəni bunu gördüm və onu yönəltdim MRT müayinəsində, yəni müayinəyə, instrumental müayinəyə yönəltdim və o xəstədə subaraxnoidal qanaxma aşkar elədi. Bu subaraxnoidal qanaxma ilə bu pasiyent bir aydı ki, həkimləri dəyişirdi, ancaq heç bir effektdə yox idi və ayaq üstə idi. Adətən indi həkimlər yaxşı bilir, subaraxnoidal qanaxma bilirik ki, kəskin sürətdə baş verən, birdən kəskin baş ağrılarla və bayaq qeyd elədiyim insult əlamətləri ilə özünü göstərir. Nevroloji defisit deyirlər ona, yəni ki, yaddaş pozuntusu. Bu, belə də hallar olur. Ona görə də xəstələr çox ehtiyatlı, insanlar çox ehtiyatlı olsunlar. Hər hansısa bir özlərində baş ağrısı da görsələr belə. Əgər yəni görürlər ki, baş ağrıdan başqa da nəsə əlamətlər varsa, mütləq nevroloqa müraciət eləməlidirlər. Doktor, belə halda hansı müayinələrə ehtiyac olur? Yəni nevroloq kimi hansıları? Burada əsas əlbəttə ki, nevroloq yönəltməlidir. Niyə? Çünki məsəl üçün ən çox indi istifadə elədiyimiz MRT müayinəsidir və kompüter tomografiya müayinəsidir. Və bunların özlərinin də müxtəlif növləri var. Məsəl üçün MR müayinəsi difuzyon var, frekanslar cürbəcürdür və yaxud da ki, angiografiya lazımlı kontrast müayinə. Biz burada xəstənin vəziyyətinə baxırıq. Xəstənin indiki ümumi halına baxırıq, müayinələrə göndəririk. Amma xəstə çox vaxtı insanlar gedirlər, MRT deyəndə radioloq bilmir ki, hansı lazımdır. Ümumi özünə uyğun olduğunu eləyir, gəlir həkimə, həkim də baxır ki, bu tam ona lazım olan bir nəticə deyil. Bəli. Doktor, ümumiyyətlə, bu, mən sizi təqdim edəndə elektroensefalografiya mütəxəssisi kimi də təqdim etdim. Bu müayinə ümumiyyətlə hansı nevroloji xəstəliklərdə daha effektiv nəticə verir? Çünki bəzi zaman mənim də yanıma gələn insanlar var, baş ağrıyır, deyir ki, elektroensefalografiya, deyəsən mənim başımda nəsə var. Yəni, hamının qorxduğu bir nahiyyədə də hansı xəstəliklərdə daha effektiv bir nəticə verir? Elektroensefalografiya üsulu təzə yarandıqda, siz düzgün qeyd elədiyiniz kimi, çox yönümlərdə, çünki qabaq bu indiki qədər instrumental müayinə üsulları az idi, MRT, kompüter tomografi az olduğuna görə, ona bir panaseya deyə, yəni ki, hər bir xəstəliklərin diaqnostikası kimi, bir üsul kimi baxırdılar. Hamı xoşlayırdı ki, başında olasın. Bəli, sadəcə olaraq və hətta ondan, siz demişkən, baş ağrılarını da diaqnozlar qoyurdular, hətta şişləri də diaqnozlar qoyurdular. Ancaq ən çox indi istifadə olunur elektroensefaloq və son nəticəni bizə demək üçün, diaqnoz qoymaq üçün epilepsiya xəstəliyində. Və yavaş-yavaş illər keçdikcə digər müayinə üsulları çıxdıqca elektroensefaloqrafiyanın nəticəsi ilə deməli, digər müayinələrin nəticələri yoxlanıldı və müqayisə olundu və görüldü ki, xeyr, əksər hallarda, yəni ki, elektroensefaloqrafiyanın nəticəsi ilə digər müayinələrin nəticəsi üst-üstə düşmür, daha dəqiq olmanı düşmür. Ancaq epilepsiya xəstəliyi yəqənə xəstəlikdir ki, və bəzi ensefalopatiyalar deyirlər, yəni ki, beynin işinin hansısa bir pozulmalarında elektroensefaloqrafiyanı əvəz edən başqa müayinə üsulu yoxdur. Yox. Yəni, epilepsiyadan söz düşmüşkən, epilepsiyanın özləri də məncə bildiyim qədər belə desək, şah yaşlarından başlayan olur və sonradan qazanılma olur. Nədir səbəbləri bunda? Hansı problemlər, epileptik problemlər yarada bilər? Epilepsiya xəstəliyi çox geniş məfhumdur. Epilepsiya xəstəliyi beyində olan o elektrik cərəyanın qeyri-düzgün olmaması, qeyri-düzgün olmayan elektrik cərəyanların yaranmasıdır. Və bu cərəyanlar da insanlarda hər hansısa bir anormal oyanıqlığa gətirib çıxardır, beyində olan oyanıqlığı və bu özünü çox fərqli formalarda göstərə bilir. Yəni, beyində olacaq mı olur, doktorum? Elə bir şey olur mu? Yəni, bu əlamətlərini əvvəl qeyd eləmək istəyərdim ki, yəni, xəstə ani bir yerdə donmalardan başlayaq, hansısa bir ətrafında əsmələrdən, üzdə titrəmədən və yaxud da ki, gecə vaxtı xəstənin oyanıb, hansısa bir qeyri-iradə ixtiyarı hərəkətlər etmələrindən başlamış, çox qorxunc görsənən və xəstə üçün təhlükəli olan tonik-klonik qıc olmalar deyirik biz ona. Yəni ki, ən çox onu biz epilepsiya kimi hamı tanır.
yaranır. Yəni əldə və ayaqda eyni zamanda qıcanmalar, dilin yəni ki qatlanması kimi, huşun itməsi kimi, yəni ki buna deyirlər ki generalizə olunmuş epilepsiya bu formaya kimi özünü göstərir. Epilepsiya yaranma səbəblərindən əlbəttə ki səbəb nə ola bilər? Beyində hər hansısa bir ki ocağın əmələ gəlməsi də əlbəttə ki, lakin ola bilər ki heç bu ocaq ömrü boyu xəstədə aşkar olunmasın. Yəni ona idiopatik də deyirlər. Yəni səbəbi bilinməyən. Bəli. Və yaxud da ki hansısa bir beyində olan maddələr mübadiləsinin pozulması ilə hansısa bir ola bilər ki simptomatik deyirlər ona. Yəni ki beyində hər hansısa bir toxmasını sıxan və zədələyən hər hansısa bir xəstəliyin olması. Bəli, xəstəliyin çox vaxtı travmalardan sonra olur, kələb şişlərdə yaranır. Elə bayaq qeyd elədiyimiz subarahnoidal qansızmalarda çox vaxtı biz qıcolma tutmaları görürük. Doktor, qısa reklam aramız var. Baxıb qayıdaq. Bəzi insanlar təşvişə düşərək öz barmaqlarını salırlar ağız içinə, çənəni ayırmaq istəyirlər və yaxud müxtəlif alətlərlə dil və yaxud ağız boşluğu orqanları zədələnmiş olur. Nə dərəcədə düzgündür? Necə yardım etsinlər? Deməli, çox nadir hallarda ola bilər ki, epilepsiya xəstəsi, yəni ki, dili qatlanması nəticəsində nəfəs borusuna gedə bilər, uda bilər. Yəni ki, o çox nadir hallarda rast gəlinir. Və belə hallarda, yəni ki, xəstənin adamları artıq təsdiq olunmuşdursa ki, bu epilepsiya xəstəsidir. Yəni çox ehtiyat edirlərsə, təşviş edirlərsə, xüsusi kapa deyirlər, yəni ki, ağza qoyulan müəyyən trubka, bəli, müəyyən var, bəli, kapalar deyirlər onlara. Onu əldə edib yanlarında saxlaya bilərlər. Ancaq ki, o dilin qatlanmağı deyərik ki, qida borusuna, nəfəs borusuna dilin arxaya keçməsi çox nadir hallarda rast gəlinir. Yəni onun təhlükəsi yoxdur. O insanı müəyyən şəraitdə uzandırıb vaxtını gözləmək lazımdır ki, ayılsın. Bəli, vaxtını gözləmək lazımdır. Burada əsas yardımdan əgər söhbət gedirsə, bəli, bu xəstənin əsas lazımdır düzgün uzandırmaq, başının arxasını bir qədər hündür eləmək, boyun tərəfini. Çünki və travmadan qorumaq üçün. Əgər kimsə görübsə, yaxınlarda bu cür epilepsiya tutmalı xəstələri, bu epilepsiya tutması iki mərhələdə olur, generalizadan gedirsə söhbət. İlkin mərhələdə xəstənin əli ayağı qıcanır və açıq formada olur. Sonra bir müddət və bunu görən yaxınlar artıq onu uzandırmalıdır rahat yerdə ki, başı harasa dəyməsin, zədə almasın xəstə və başının arxasını rahat nəsə qoymalıdırlar. Və sonra artıq başlayır onu klonik, tonik əvvəl olur, sonra klonik. Yəni ki, əsmə baş verir bədəndə. O zamanda xəstə çox hərəkət eləyir, yəni ki, klonik tutmada və özünü zədələyə bilər, harasa dəyib zədələnə bilər. Və bunu başının arxa eləmək məqsədi odur ki, o siz dediyiniz kimi ağızda olan o köpük, tüpürcək və yaxud da ki, qusma da ola bilər qeyri-ixtiyarı. Onlar o kütlə hamısı gedib nəfəsi tutmasın. Bəli. Onun nəticəsində boğulma ola bilər xəstədə. Amma dil qatlanması çox nadir hallarda olur. Xəstənin yəni letal nəticəyə gətirib çıxartmaz. Ölümə gətirib çıxartmaz. Doktor, baya bir söz işlətdiniz. Bu ümumiyyətlə nevroz sözü götürülüb deyə. Biz bilirik son zamanlar artıq bu dəb halını alıb. Mənim nevrozum var, mənim panikam var. Yəni mənim pasientlərimi anamnez toplayarkən mən həmişə sual verirəm, əsəbisinizmi? Mən 70%-ni, hətta 90%-ni də bir cavab gözləyirəm. Onlar başlarını belə aşağı tikirlər və deyirlər, bəli, doktor. Artıq o bəli təəssüf bəlisi deyil. O bəli sevinç, sanki o insan qürur duyur o nevrozluğundan mı, əsəbiliyindən mi, özünün panikalarından mı və s. Dəb halını alıb demək istəyir. Bəli, dəb halını alıb. Nədir bu ümumiyyətlə nevroz? Adı necə dəyişibdir? Bu panikalar nədən ibarətdir? Bir bu haqqında bir tamaşaçılarımıza informasiya verin, zəhmət olmasın. Buyurun. Əvvəl nevrozlar altında birləşdirilən, indi müxtəlif xəstəliklər var. Bunlara aiddir həyəcan nevrozu, həyəcan halları daha doğrusu, həyəcan təşviş halları, disosiativ pozulmalar və həmçində somatoform dəyişiklər.
Və son günlərin gündəmində olan ən çox bizim müraciət edən pasientlər stasionara, yəni ki, təcili yardımla hətta gətirilən, hətta xəstələr var ki, onlar xəstəxanada özlərinə yer də bron eləyirlər ki, yəni birdən mən pis olaram gəlib xəstəxanada yatım. Bəli. Aha. Elə pasientlər var və onları əslində dinlədikdə, onlara baxdıqda insan onlara hardasa başa da düşür. Yəni ki, çünki onlardan asılı olmayan hallardır. Bu həyəcan nevrozudur. Həyəcan təşviş halarıdır. Bu sinir sisteminin bir xəstəliyidir. Düzdür. Xasiyyət pozunluğu deyil, deyil mi? Bu xasiyyət pozuntusu deyil, xeyr. Bu beyində olan çox vaxtı beyində olan serotonin mübadiləsinin pozulması nəticəsində baş verən bir problemdir. Və bu problemi də antidepressantlarla müəyyən bir sinir sisteminin hər hansısa bir sakitləşdirici preparatlarla və psixoterapiya ilə uğurla aradan qaldırmaq olar. Sadəcə olaraq bu xəstəliyi insanlara düzgün başa salmaq lazımdır. Mütəxəssis olmalıdır ki, onlara düzgün başa salsın. Və bu xəstəliklərdə hər hansısa bir ağırlaşmanın və yaxud da ki, ölümə gətirib çıxardığın hansısa bir xəstəliyin olmadığını başa salmaq lazımdır. Bu nədir panik ataklar? Bu nevroza aid olan məsələlərdir? Yoxsa ümumiyyətlə, tamam başqa bir xəstəlikdir. Panik atakların yəqin ki, bir geniş izahatı var. Panik atak, yəni əvvəl nevroz anlayışı altında birləşmişdi. İndi tam ayrı olaraq bir sinir sisteminin funksional pozuntusu kimi tanınır. Panik atakın əlamətlərindən deyə bilərəm ki, yəni xəstədə qəfil ölüm qorxusu, təşviş, həyəcan halı, ürək döyüntü, gözün qabağın qaralması, baş gicəllənmə, huşun alaqaranlıqlaşması hətta baş verir və bu halda xəstə elə bilir ki, bu dəqiqə ürəyi dayanacaq, onda hansısa bir ağır xəstəlik olacaq, hava çatmamazlıq hissi olur xəstədə və bu hal ola bilər bir dəqiqədən 5 dəqiqə, haradasa yarım saada qədər o xəstədə davam eləyə bilər və bu əlamət də kəskin birdən durduğu yerdə xəstənin özünü tam yaxşı hiss eləməsi vaxtı, yəni ki, oturub dincələrkən və yaxud da ki, hər hansısa bir iş görərkən heç bir səbəb olmadan üzə çıxan bir haldır. Və burada bu qazanılma olur, yoxsa sonradan yaranma olur? Bəzən insanlar deyirlər ki, mən qorxu keçirdim, qəza keçirdim, nə bilim nə oldu, ondan sonra bu panik atak oldu. Ümumiyyətlə, biz əgər nevrotik pozuntuları götürsək, onların səbəbləri, 4 əsas səbəbi var. Yəni, birinci səbəb genetik səbəbdir, ikinci səbəb hər hansısa bir psixoloji səbəblərdir. Psixoloji travmalar, sosial səbəblər ola bilər hər hansısa bir. Və ən əsas səbəb də serotonin mübadiləsinin beynində pozulması ola bilər və digər xəstəliklər nəticəsində üzə çıxan hansısa bir səbəblər ola bilər. Panik ataklar indi dünyada da, Azərbaycanda da, yəni ki, mütəxəssislər var, yəni o qədər öyrənilmiş bir sahədir ki, o qədər çox işlər aparılıb. Standart bir müalicəsi var yəqin ki, burada. Bəli, bəli, müalicəsi var. Ancaq birinci növbədə burada düz paralel aparılmalıdır. Burada dərman müalicəsi aparılmalıdır ilk növbədə. Yəni, biri olmadan o birisi ola bilməz. Hər ikisi paralel olmalıdır. Sizə çox təşəkkür edirəm. Gəlişinizə görə sizə həqiqətən çox minnətdaram. Belə gözəl mövzuda bizə izahat verdiniz. Gələn görüşlərdə yenə də bu mövzumuzu davam etdirmək ümidi ilə sağolaşmaq istəyirəm. Buyurun. Sizi növbəti verilişdə yenə də görmək arzusu ilə sağ olun. Boşalar mənə də çox sağ olun. Təşəkkür edirəm. Sağ olun. Hörmətli tamaşaçılar, verilişimizin bu bölümündə biz nevroloji xəstəliklərdən danışdıq. Qonağımız, nevroloqumuz, elektroensefalografiya mütəxəssisi Sevinç xanım Salamova idi. Hörmətli tamaşaçılar, bu gün verilişimizin ikinci hissəsinin qonağı Avropa Qaraciyər Araşdırma Cəmiyyətinin üzvü, Türkiyədə müxtəlif kurslar keçmiş, ixtisaslaşmış oksigen klinikasının hepatoloqu doktor Fərrux Nağıyevdir. Mövzumuz isə insanların kabusuna çevrilmiş, çox qorxulu bir xəstəlik kimi sandıqları hepatitlər, qaraciyər xəstəlikləridir. Diqqətiniz bizdə olsun, çünki çox maraqlıdır. Həqiqətən də artıq qaraciyərin hepatitlər, yəni dedik bildiyimiz xəstəliklər müalicə olunurmuş. Odur ki, bizdən ayrılmayın. Tibbin ən son nailiyyətləri
Laboratoriya, magnet rezonans tomografiya, rəqəmsal rentgen, kompüter tomografiya, ultrasəs müayinə, endoskopiya, travmatologiya, kardiologiya, urologiya, oftalmologiya, qulaq, burun, boğaz, pediatriya, doğum şöbəsi, ginekologiya, ümumi cərrahiyyə, damar cərrahiyyəsi, neyrocərrahiyyə, medikal estetik bölüm, plastik cərrahiyyə, oksigen. Sizin sağlamlığınızın keşiyində. Bugün çalışacaq qaraciyər xəstələri haqqında məlumat verək. Daha doğrusu qaraciyərin virus hepatitləri haqqında. Çünki bugün virus hepatitləri həddindən artıq aktualdır. Çox geniş yayılmış bir xəstə idi. Hətta Ümumdünya Səhiyyə Təşkilatının verdiyi məlumata görə 300 milyona yaxın hepatit C xəstəsi var dünya üzərində. Bu da hər deyək ki 20 nəfərdən birində hepatit olduğunu göstərir. Tam olaraq məlumat tam olaraq biraz həqiqətə uyğun görünməsə də əslində hepatitlər çox geniş yayılmış bir xəstəlikdir. Xüsusən də bugün hal-hazırda tibb elmini insanları narahat eləyən hepatit B və hepatit C-dir. Çünki digər hepatitlər, hepatit A olsun, hepatit D-Y olsun, bunlar daha doğrusu hepatit A və Y xronik formaya keçməz. Kəskin formada yoluxandan sonra 4 həftə müddətində xüsusi müalicə olmadan dəstək terapiyası, dəstək müalicəsi vasitəsilə tam olaraq sağala bilir. Amma deyək ki, hepatit B və hepatit C, %90% hallarda xronik formaya keçir, daha doğrusu hepatit C %90% hallarda xronik formaya keçir, sadəcə %10% hallarda tam sağala bilir. Hepatit B-də isə vəziyyət biraz fərqlidir. Böyük faiz hallarda hepatit B daşıyıcı ola bilir. Həmin xəstələr bəzən ömrü boyu daşıyıcı kimi qala bilir. Ətraflı məlumat vermiş olsaq, hepatitlər qaraciyərin iltihabı xəstəliyi deməkdir. Yəni, qaraciyərin iltihablanması deməkdir. Qaraciyər iltihabları da, hepatitlər də öz-özlüyündə bölünür. Deyək ki, autoimmun hepatit bu zaman orqanizm öz-öz qaraciyərini iltihablandırır. Dərmana bağlı hepatitlər ola bilər. Hətta bəzən deyək ki, bu bilmədiyimiz bitki sayıları içərkən bunlara bağlı belə qaraciyər problemləri ola bilir. Və digərləri isə əsas olanlar virus hepatitləridir ki, virus hepatitlərindən də önəmli olan hepatit C-dir. Bugün hepatit C haqqında ətraflı məlumat verəcəyik. Hepatit C qaraciyərin virus xəstəliyidir və qaraciyərin ilk öncə iltihablanması, daha sonra isə qaraciyər hüceyrələrinin nekrozu ilə, hepatositlərin nekrozu ilə, yəni lor desək daşdaşması ilə nəticələnə bilən bir xəstəlikdir ki, son nəticədə hepatit C müalicə olunmazsa sirroz yarada bilir. Yəni sirroz qaraciyərin tam olaraq sıradan çıxması, bərkiməsi deməkdir ki, bu zaman qaraciyər öz funksiyasını yerinə yetirə bilmir və orqanizm saralmağa başlayır. Bu zaman ən önəmli əlamət göz qişasında, əsas da insanların sklerasında, yəni göz qişasında saralmanın olması, eyni zamanda dəridə saralmanın olmasıdır. Ciddi qaşınmaları olur bu zaman xəstələrin. Daha sonra sirrozlu xəstələrin, yəni hepatitə bağlı olaraq qaraciyərə sıradan çıxan xəstələrin əsas əlamətlərindən biri qaraciyərdə qaraciyərə bağlı qarında mayenin toplanmasıdır. Asit deyirik buna. Həmin xəstələrin qarını şişir, belə deyək, çox geniş formada qarın genişlənir. Müəyyən bir müddət ərzində albumin sintez olmadığına görə orqanizmdə albumin orqanizmdən suyu çıxardan zülaldır, yəni suyun çıxmasına kömək eləyir. Albumin sintez olmadığına görə orqanizm artıq sidiyi çıxarda bilmir. Sidiyi çıxarda bilmədiyinə görə də tam sidiyin, daha doğrusu qanın maye hissəsindən maye qarına toplanmağa başlayır. Çünki orqanizm sidiyi vasitəsindən mayeni orqanizmdən çıxarda bilmir. Bu zaman qarında toplanan maye asta-asta digər orqanları sıxır, qarının ön divarına doğru təzyiq edir və qarın genişlənir ki, bu zaman o asit dediyimiz maye toplanır. Digər əsas məsələlərindən biri qaraciyərdə sirroz olarkən qaraciyər qapı venasında, qaraciyər yəni qidalandıran damarla bağlı olaraq yemək borusu damarlarının şişməsidir. Bu bəzən xəstələrimizi də çaşdırır ki, yəni yemək borusu ilə qaraciyər arasında nə əlaqə olur? Yəni qaraciyərin qapı venasında deyək ki, sıxılma olarsa, yuxarı hissədəki damarlar daralma olduğuna görə yuxarıdakı hissə damarlar yəni genişlənməyə başlayır. Genişlənir və yemək borusunun divarlarından çıxır. Hepatitli xəstələrdə, daha doğrusu sirrozlu xəstələrdə ölüm adətən iki səbəbdən baş verir. Bir, bildiyimiz qaraciyər çatışmazlığından, ikinci isə yemək borusunun damarlarının partlamasından ola bilər. Ona görə də
Hepatitlə müraciət edən xəstələrin, xüsusən də qaraciyərində dəyişikliyi varsa, ən önəmli tövsiyələrimizdən biri onlara yemək borusunu, yəni mədəni yoxlatdırmaq olur. Və bütün müayinələr olduqdan sonra bu gün ən sevindirici məqam odur ki, artıq hepatit C haqqında sağlam bir xəstəlik kimi danışırıq. Yəni daha öncələrdə hepatit C çox çətin müalicə olunurdu. İnterferon iynəsi var idi. Hansı ki göbək ətrafına vurulurdu və yaxud da buda vurulurdu. Yəni bir il müddətində müalicə olunurdu. Həm də maliyyəti həddindən çox baha çıxırdı. Bundan əlavə xəstələr çox yorulurdu. Halsızlıq olurdu, saç tökülmə olurdu. Xəstələrdə qızdırma baş verirdi. Və ən pis o idi ki, sağalma faizi aşağı idi. Çətin genotiplərdə bəzən 40% olurdu. Yəni 100 xəstədən 40-ı nadir hallarda sağalırdı. Digər xəstələr isə sağalmırdı və yaxud da hətta olurdu ki, 40% sağalan xəstələrdə sonradan nüks deyilir, yəni geri dönürdü xəstəlik. Amma hal-hazırda son kəşf olunan tabletikaların belə deyim də, nəticəsində hepatitlər 100% nəticə ilə demək olar ki, tam olaraq sağalır 12 həftə müddətində, 3 ay müddətində, yəni 12 həftə müddətində sadəcə tablet istifadə eləməklə, heç bir iynə istifadə olunmadan, yəni interferon iynəsi istifadə olunmadan xəstələr tam olaraq sağalır. Həmin belə deyim də son o həmin kəşf olunan dərmanların, tabletlərin ən sevindirici məqamı odur ki, heç bir əlavə təsir vermir. Xəstələr deyək ki, onu qəbul edir, həyatına davam edir, normal şəkildə işlərini görə bilirlər. Heç bir yataq şəraiti tələb olunmur və 12 həftə müddətindən sonra da tam olaraq sağalır. O yüzden də hepatit C-li xəstələrə tövsiyə edərdik ki, deyək ki, daha öncədən müayinə olublarsa, bəzi hətta xəstələr olur ki, çox depressiv duruma düşürlər. Niyə? Deyək 2 il əvvəl müayinə olunublar, müalicə ilə maraqlanıblar, müalicə həddindən çox baha başa gəldiyinə görə yarımçıq qoyublar və yaxud da müalicə olmayıblar. Onlar artıq mütləq olaraq tövsiyə edərdi ki, müayinə olunsunlar və hepatit C-nin müalicəsinə başlasınlar. Çünki artıq hepatit C-nin müalicəsi belə deyim, orta əmək haqqı ilə yaşayan bir ailənin belə qarşılaya biləcəyi bir xəstəlikdir. Bu çox sevindirici məqamdır. Burada ən önəmli məqam isə nəticənin 100%-ə yaxın olması ilə bağlıdır. O yüzdən də həmin xəstələrə tövsiyəmiz odur ki, təkrar müayinə olunub, müalicə olunsunlar. Hətta son kəşf olunan tabletlərin dediyim kimi ən gözəl cəhəti ondan ibarətdir ki, köhnə müalicədə əgər qaraciyərdə sirrotik dəyişikliyi varsa, qaraciyər sirroz olubsa, biz onlara müalicə verə bilmirik. Yəni həmin xəstələri loru deyərsə belə deyək, yüngül sadəcə əlamətlərini, vəziyyəti yüngülləşdirirdi, xəstənin yəni xəstənin vəsaitinin sonlanacağını gözləyirdi ətraflarında. Amma hal-hazırda son kəşf olunan tabletlərlə hepatit C-yə bağlı sirrozlarda belə müalicə olunur ki, Ümumi Dünya Səhiyyə Təşkilatı da Qaraciyər Araşdırma Cəmiyyəti artıq sübut eləyib ki, sirroz da hissəvi şəkildə geri dönə bilir. Əgər tam olaraq qaraciyər hüceyrələr, hepatositlər tam olaraq nekroza uğramayıbsa, tam olaraq sıradan çıxmayıbsa, səbəb aradan qalxarsa ki, deyək ki, bu səbəb hepatit C-yə bağlıdır, həmin səbəb aradan qalxdıqdan sonra, yəni sirroz da hissəvi olaraq geri dönə bilir. Biz hal-hazırda dəfələrlə təkrar-təkrar insanlarımıza, yəni bunu belə deyək, tövsiyə, məlumat xarakterli çatdırırıq ki, az öncə də qeyd elədiyim kimi, çox insanların hələ də xəbəri yoxdur ki, hepatit C artıq tam sağalan xəstəlikdir. Təxmini artıq 3 ilə daxil olur ki, hepatit C tam olaraq tabletlərin vasitəsilə sağala bilir. Az öncə də qeyd elədiyim kimi, daha öncədən fantastik qiymətlərlə ölçülür hepatit C-nin müalicəsi, amma hal-hazırda çox uyğun qiymətlərlə belə deyək, daha doğrusu qeyd elədiyim kimi normal ailənin belə qarşılaya biləcəyi bir miqdarla hepatit C tam olaraq müalicə oluna bilir. Azərbaycana gəldikdə Azərbaycanda biraz vəziyyət fərqlidir. Qeyd elədiyim kimi maariflənmə az olduğuna görə xəstələrin çoxusu hətta həkimlərimizdən belə var ki, hepatit C-nin sağalmağını tam olaraq deyək ki, inana bilmirlər, tam qəbul edə bilmirlər. Xəstələrin özləri də onlara elə gəlir ki, bunlar reklam xarakterlidir və s. Amma xəstələr gələndə, sonra nəticə alanda həqiqətən onlar üçün də, bizim üçün də xoş olur. Xəstələrimiz müraciət edərkən deyək ki, xüsusən də yaşlı nəsil bunu çox biraz daha dəhşətli qarşılayır. Az öncə qeyd elədiyim kimi, daha öncələrdə bu xəstəlik sağalmaz xəstəlik sayılırdı. Yəni çox dəhşətli bir xəstəlik kimi qeyd olunurdu. Hətta elə ailələr olub ki, deyək ki, gələrlər məsələn gəlinlərində olursa və yaxud da yeni gələcəkdə ailə quracaq ailə üzvündə namizəddə varsa, biz istəmirik ailə quraq, istəyirik ki, bu münasibət pozulsun, boşansınlar və s.
Hətta belə müraciət edənlər olur. Amma onlara başa salırıq ki, yəni heç bir qəti, heç bir şəkildə ehtiyacı yoxdur. Sadəcə artıq müalicə olunduğuna görə lazımdır ki, müayinə olunsunlar. Tam ətraflı müayinə olunduqdan sonra ciddi bir dəyişiklik yoxdursa, dediyim kimi 12 həftə müddətində, yəni 3 aya yaxın bir müddətdə tam olaraq müalicə oluna bilirlər. Bir şey qeyd edeyim ki, hepatitlərin müalicəsi daha öncə dediyim kimi çox yüksək məbləğlər tələb olunurdu. Ona görə hətta bir çox ailələr var ki, bir çox xəstələr var ki, çox ümidsizcə gözləyir, yəni müalicə olunmaq istəmirlər. Hal-hazırda qeyd eləmək istəyirəm ki, hepatit C-nin müalicəsi əgər qaraciyərdə sirrotik ciddi dəyişiklik yoxdursa, 2500-3000 manatı keçməz, yəni 3 ay müddətində. Bu da normal bir ailənin qarşılaya biləcəyi bir məbləğdir. Amma nəzərə alsaq ki, ən xoş məqam budur ki, bu deyək ki, xarici ölkələrdə hətta bizə Türkiyədən, Amerikadan müraciət edənlər olur. Niyə? Çünki həmin ölkələrdə bu xəstəliyin müalicəsi həddindən çox yüksəkdir. Amma bizim ölkədə bəzi məsələlərlə bağlı çox sevindirici məqamdır ki, yəni xarici ölkələrdən 20-30 dəfəyə qədər aşağı məbləğə müalicə olunur. Bu çox sevindirici məqamdır. Yəni o yüzdən hətta mənim özümə belə Türkiyədən dəfələrlə müraciət edən olub, hətta bir xəstə olub Amerikadan müraciət edib ki, burada fantastik qiymətdə istəyirik müalicə alıb qayıdaq. O yüzdən də bu çox gözəl məqamdır. Bunu da qeyd eləmək istəyirəm. Və hepatit C-nin istəyərdim yoluxma yollarından məlumat verim. Çünki İnsanlar necə özünü qoruya bilər? Hepatit B-yə qarşı peyvənd var. Əgər hər hansısa bir insan yaşından asılı olmadan hepatit B-yə qarşı peyvənd olarsa, peyvənd tutduqdan sonra həmən insanlar 100-ə yaxın bir nəticə ilə 99% tam olaraq zəmanətdədir. Yəni, hətta hepatitli xəstənin qanı belə vurulsa ona, yoluxsa belə, onda hepatit B-yə qarşı peyvənd olduğuna görə, immunitet olduğuna görə onlar hepatit B-yə yoluxmaz. Hepatit C-də vəziyyət biraz fərqlidir. Hepatit C-yə qarşı heç bir peyvənd yoxdur. Çünki hepatit C-nin tərkibi, quruluşu belə deyək, lor desək, bədəni gündə 8 dəfə dəyişiklik verdiyinə görə ondan peyvənd ona qarşı mümkünsüzdür. Çünki əgər işlənib ona qarşı peyvənd olunarsa, 2 saatdan sonra artıq orqanizmdəki hepatit C ilə hepatit C virusları artıq ona qarşı dəyişilmiş formada olur. O yüzdən də çalışmalıyıq hepatit C-yə qarşı özümüzü qoruyaq. Bunun üçün nə eləyə bilərik? Yəni ki, getdiyimiz yerlərdə tibbi prosedurlardırsa çalışmalıyıq, sterilizasiyanı tələb eləyək və yaxud da bərbərxanadırsa kişilərdə, qadınlarda deyək manikür, pedikür yerlərdirsə mütləq olaraq yaxşı olar ki, öz alətlərindən istifadə eləsinlər, öz alətləri yoxdursa sterilizasiyanı tələb eləsinlər, yəni çalışsınlar ki, olunan yerdə cihazların dezinfeksiyası olunmasına fikir versinlər alətlərin. Daha bir məsələ isə hamilədən yeni doğulmuş yoluxmasıdır. Yəni, həm hepatit C, həm hepatit B yəni qadından yeni doğulmuşa dölə yoluxa bilər ki, bu üzdən də hepatitli şəxslərə biz xüsusən də hepatit C-si varsa, tövsiyə etmirik hamilə qalmağı, tövsiyə edirik ki, müalicə olunsun hepatit C-dən. Deyək ki, 3 ay müddətində tam sağlandan sonra normal sağlam şəxs kimi hamilə qalsın. Amma hepatit B isə ilk öncə kontrolda olur, deyək ki, hepatoloqun bizim nəzarətimizdə olur. Əgər hepatit B virusları həddindən çox yüksək deyilsə, qaraciyərə zərər vurmayıbsa ciddi, qaraciyərdə ciddi sirrotik dəyişikliyi yoxdursa, yəni rahat bir şəkildə hamiləliyin qala bilir, hamiləliyin sonlandıra bilir və eyni zamanda tövsiyəmiz olur ki, ilk 72 saat müddətində immunoqlobulin və hepatit B-yə qarşı peyvəndən elətdirsin ki, uşaqlar hepatit B-yə yoluxmasınlar. Digər izləyicilərimizi maraqlandıran məqamlardan biri odur ki, yeni doğulmuşlara süd vasitəsindən hepatit virusları keçərmi? Burada Qaraciyər Araşdırma Cəmiyyəti və Ümumdünya Səhiyyə Təşkilatı ilə bir dəqiq məlumat vermir. Sadəcə tövsiyə edir ki, süd verirsinizsə əgər, süddən tam keçdiyi sübut olunmayıb. Amma süd verirsinizsə, döş kiləsində ciddi nəzarət eləməlisiniz. Deyək ki, əgər sizdə virus varsa, uşaq əmmə zamanı mikro bir zədə olarsa gözlə görünməyən, oradan uşağa deyək ki, kiçik qan istəcikləri keçərsə, ki, uşaqlarda yoluxma baş verə bilər ki, bu da bir ailənin faciəsi deməkdir. O yüzdən də yeni süd verən analara, yəni onu tövsiyə edərdi ki, uşaqları peyvənd elətdirsinlər və süd verirlərsə döş kiləsində çox ciddi şəkildə nəzarət eləsinlər ki, deyək ki, uşaqlara yoluxma olmasın. Yoluxma yolları haqqında isə son olaraq onu qeyd edək ki,
bəzi insanlar haqqında səhv məlumatlar var. Cinsi yolla yoluxmadığı deyilir hepatitlərin. Çox az bir ehtimal olsa da cinsi yolla yoluxa bilər. O yüzden de eğer ailə fərdləri arasında birində rast gəlinərsə, mütləq olaraq hepatit B-dirsə biz tövsiyə edirik digər fərdi, yoldaşı deyək ki, peyvənd olunsun ki, normal ömürlərini yaşasınlar. Eğer hepatit C-dirsə, müalicə olunana qədər tövsiyə edirik ki, qorunsunlar. Yəni ki, həmin o 3 ay müddətində digər tərəfə yoluxmasın ki, sonradan qüsurlu dövrən olmasın. Yəni bir-birindən digərinə yoluxmasın. Yəni müalicə olunduqdan sonra isə tam sağaldıqdan sonra artıq normal şəkildə həyatlarına davam edə bilirlər. Hepatit C müalicə olunmazsa çox ağır fəsadlara gətirib çıxarır ki, bəzilərini az öncə qeyd elədi və bir daha təkrar eləyək ki, hepatit C virusları qaraciyərə oturduqdan sonra qandan dövr eləyərək uzun müddət bəzən səssiz qalır. Hətta elə xəstələrimiz olur ki, 10 il deyək ki, qaraciyərdə virus var, amma qaraciyərə ciddi zərər vurmuyor. Bu demək deyil ki, ömrü boyu zərər vurmayacaq. Bəzi xəstələr olur ki, hətta qeyd edilir, ya məndə hepatit C var, daşıyıcıdır, mən bilirəm, hər il yoxlatdırıram. Hər il yoxlatdırması, qaraciyər testinin normal çıxması, virus yükünün deyək ki, aşağı miqdar olması bu demək deyil ki, hər şey qaydasındadır. Mütləq olaraq qaraciyərin daxili bərkiməsini, yəni fibrotik dəyişikliyi deyil, onu yoxlatdırmağımız lazımdır. Oradan daha dəqiq bilinir ki, qaraciyərdə bərkimə, yəni fibrotik dəyişikliyi, sirrotik dəyişikliyi var. Yoxsa yoxdur. Bunlar bilindiyindən sonra o zaman artıq daha sonra müalicə taktikasına başlamaq olar. Bəzi hepatit C xəstələri arasında, hətta bəzi hepatitlərlə məşğul olan həkimlərimiz arasında, yəni belə bir yanlış bir məlumat, köhnə tibbin qoyduğu bir diaqnoz var, hepatit C daşıyıcılığı. Mütləq olaraq hepatit C xəstələrinin bilməyini istəyirəm ki, hepatit C daşıyıcılığı deyə bir diaqnoz olmaz. Hepatit B-də daşıyıcı olur və hətta xəstələrin %90% daşıyıcı statusunu daşıyır ki, daşıyıcı, hətta buna əvvəl sağlam daşıyıcılıq deyirdi. Hepatit B daşıyıcılara heç bir müalicə ehtiyacı olmur, ömür boyu izlənir. Hepatit C-də vəziyyət fərqlidir, heç bir halda daşıyıcı olmaz. Virus orqanizmə düşdüyü andan etibarən, bəzi hallarda 3 ay müddətində gözləmə şərti ilə sonradan mütləq olaraq müalicə olunmalıdır. Əsas səbəblərdən biri onlar öz ailə üçün təhlükədir. Niyə ailəyə yoluxa bilər bu zaman artıq? Həm də hepatit C-li xəstələrin sayı artar. O yüzden de hepatit C aşkar olunduğu andan mütləq olaraq müalicə olunmalıdır. Yəni hepatit C daşıyıcılığı deyə bir diaqnoz olmaz. Və o xəstələrin təkrar bilməyini istəyirəm ki, bəzi hətta xəstələr var, interferon iynəsi ilə müalicə olunub göbək ətrafına vurulan, hətta uzun müddət əziyyət çəkdiyinə görə biz o çünki əvvəl biz aparırdıq onları və bilirdik onların çəkdiyi əziyyəti. Uzun müddət müalicə aparıb, uzun müddət əziyyət çəkməklərinə rəğmən müəyyən bir müddətdən sonra hepatit virusları qayıdır. Yəni o qədər əziyyət deyək ki, boşa gedir, xəstələr də çox depressiv olur, bir ümid qırıqlığı yaşayırlar. Mütləq olaraq onların artıq son kəşf olunan həmin tabletlərlə müalicə almağı lazımdır. Çünki bilməlidirlər ki, son tabletlərlə virusun heç bir halda qayıtmaq şansı yoxdur. İnterferon iynəsindən fərqli olaraq 12 həftə müddətində tam olaraq deyək ki, 3 ay müddətində, 3 aya yaxın bir müddətdə, 100%-ə yaxın bir nəticələ tam olaraq hepatit C virusu müalicə olunur ki, az öncələrdə qeyd etdiyimiz kimi maddi tərəfi də artıq orta əmək haqqı ilə yaşayan bir ailənin qarşılaya biləcəyi bir məqamdır ki, bu həm bizim üçün, həm də xəstələr üçün çox xoş bir məqamdır. Hər kəsə tövsiyə eləyərdim ki, mütləq olaraq, hətta ildə bir dəfə profilaktik müayinə olunsunlar. Çünki erkən diaqnoz deyilir, həyat qurtarır. Yəni, əgər vaxtında təkcə hepatitlər yox, qaraciyər virusları yox, başqa problemlər də vaxtında aşkar eləyərlərsə, o zaman deyək ki, 2 dəfə həyatlarını qazanmış olarlar. Bunun üçün bir geniş ətraflı müayinə ehtiyacı yoxdur. Yəni, ildə bir dəfə qanın immun analizini, qarın boşluğunun ultrason müayinəsini və qaraciyərin virus hepatitlərini yoxlatdırarlarsa, yəni, özlərinə çox böyük yaxşılıq eləmiş olarlar ki, az öncə də qeyd etdiyim kimi ciddi bir problem olarsa, öncədən sezmiş olarlar. Bax belə hörmətli tamaşaçılar, həmişə dediyimiz bir söz var. Sağlıq olsun, salamatçılıq olsun, sağlığınıza fikir verin, həkimə gedin və s. Bunları biz elə belə demirik. Bunları biz sizə səhətiniz üçün deyirik. Səhətinizə diqqətlə yanaşmağınız üçün deyirik və qonaqlarımız da sizə tövsiyələri həmişə özünüzə diqqətli olmağınıza söykənibdir. Odur ki, gələcəkdə hər hansı bir probleminiz varsa da durmadan, dayanmadan, dünya səviyyəsində olduğu kimi, dünyada olduğu kimi həkimə müraciət edin.
Çünki onda xəstəliyin qarşısını tez almaq mümkün olur. Xəstəliyin müalicəsi daha asan başa gəlir. Hətta maliyyəsi belə ucuz başa gəlir. Odur ki, diqqətli olun, sağlığınıza qarşı ən önəmli olan həkimlərə müraciət etməyi unutmayın. Sağ olun, sağlıqla qalın.